gedişat. Düşdüm Fransa ilə güşə, deyiləm pərişan. Ata oldum sayırşan uzun qızım yeni gülşən. Anladım valideyn bir rütbə, nə sənət nə peşə. Yeni yaşə, yeni məişət, yeni gündəlik nizam. Yeni baxış, yenilik axtarışı, yenilənir bazam. Beynimin idarə etmə mərkəzi, informasiya toplanışı. Yeni ilham mənbə, eynən yeni mövzu axtarışı. Axşam çayxanası, laqqırtı, dost tanış üzü. Bunlar uzaqlaşdı, ancaq Facebook, Skype-a dikib gözü vətəndə. Baş verənlərlə maraqlanmaq, bunu çoxdan bilirəm nədir doğmalığa bağlanmaq. Amma kəşf etmək istəyir, yeni səhifə ərisli. Darıxmaq hissini unutdurur, beynimdən təmizləyir. Təmizi deyim, sərxoş olanda gözüm görür Xəzəri. Biraz düşünüb gülür, yad ölkədə bir Azəri. Əri, bunun yox bənzəri, gəh dərdi, gəh məzəli. Mən, yad ölkədə bir Azəri. Ətraf yeni mənzərə, bütün yeri gəzərəm mən. Yad ölkədə bir Azəri. Bunun yox bənzəri, gəh dərdi, gəh məzəli. Mən, yad ölkədə bir Azəri. Ətraf yeni mənzərə, bütün yeri gəzərəm mən. Yad ölkədə bir Azəri. Avropa Şengen zonası bənzər həyat forması. Sadəcə dəyərlər ayrı, dəyərlərə münasibət ayrı. Onda bizi onlardan hansı sədlər ayırır? İnsanın həyatında hansı fərqlər səciyyəvi sayılır? Gülər üzlər, piyada yol verən sürücülər və özlərini yerli cəmaatı bənzətmək istəyən xaricilər. Toxunulmayan təbiət, təbiətən sakit cəmaha. Təhqirə yol verməyən ünsiyyət nə deyim daha? Bu saat deyəcəklər, ölkəni tərk edib xain çıxırsan. Belə kiflənmiş düşüncəli adamlara baxırsan. Nə deyəsən, deyəsən ki, yazıqlar olsun, ürəyin yanır. Sizə çatmaz, mən necə çevirəm Azərbaycanı. Bura isə Fransa, inansan da, inanmasan da. Burada da ictimai nəqliyyatda böyüklərə yol verilir. Görənlər görür, göz dəyməsin, yandırın üzərlik. Həsəd aparır yadlara, yad ölkədə bir Azəri. Həri! Bunun yox bənzəri, gəh dərdi, gəh məzəli. Mən, yad ölkədə bir Azəri. Ətraf yeni mənzərə, bütün yeri gəzərəm mən. Yad ölkədə bir Azəri. Bunun yox bənzəri, gəh dərdi, gəh məzəli. Mən, yad ölkədə bir Azəri. Ətraf yeni mənzərə, bütün yeri gəzərəm mən. Yad ölkədə bir Azəri. Nə dillərin bilirəm, nə bilirlər dilimi. Özgə üzlər tanımırlar nə yerimi, nə elimi. Mən burada qonağam, amma sərbəstsəm, mənə bəsdir. Sərbəstlik ifrata çatmasın deyə vicdanım tərsdir. Tanış olmayan küçələr, prospektlər, məhlə dalanlar. Uzaqdır qınaqlar, dedikodu, uzaq yalanlar. Nə geyimə, nə keçimə görə qiymət, mədəniyyət azal. Nə saqqallı, nə uzun saç, burada deyil təzad. Ailəm yanımda, qanımda qafqazlı istiliyi. Öz kəskinliyin göstərir zəmanə. Mən dəyişikliyi qəbul edirəm, mübarizə davam edir. Sıxıntı olarsa sevgi minadım sıxıntıya verər dağıntı. Zatını, kökünü unutma. Turist emigrant olmağından asla olmayaraq vətənin an yeri. Qalanı isə harada ailənə rahatdır, orada yuva qur. Yad ölkədə bir Azəri üçün məncə əsas budur. Həri! Bunun yox bənzəri, gəh dərdi, gəh məzəli. Mən, yad ölkədə bir Azəri. Ətraf yeni mənzərə, bütün yeri gəzərəm mən. Yad ölkədə bir Azəri. Bunun yox bənzəri, gəh dərdi, gəh məzəli. Mən, yad ölkədə bir Azəri. Ətraf yeni mənzərə, bütün yeri gəzərəm mən. Yad ölkədə bir Azəri.